Xəbər Bucağı YouTube kanalının dəyərli izləyiciləri, hər vaxtınız xeyir. Videomuzu bəyənib yorumlarda öz dəyərli fikirlərinizi bildirin. Kanala abunə olmağı unutmayın. Bakının Binəqədi rayonunda dava zamanı 2 nəfər bıçaqlanıb. Azəri Press Agentliyi xəbər verir ki, hadisə 7-ci mikroroyunda qeydə alınıb. Belə ki, İAŞ obyektində müştərilər arasında dava düşüb. Dava zamanı 1987-ci il təvəllüdlü Samir Xıdıroğlu Rəfiyev və 1986-cı il təvəllüdlü Müşfiq Kamranoğlu Cəfərov bədənin müxtəlif nahiyələrindən bıçaqlanıblar. Yaralılar ağır vəziyyətdə kliniki tibbi mərkəzə yerləşdiriliblər. Faktla bağlı Binəqədi rayon polis idarəsinin əməkdaşları tərəfindən araşdırma aparılır.